Şoraba, turşu azərbaycanlıların, qafqazlıların çox sevdiyi bir nimet. Qış mövsümündə yada düşən, belə deyək, qidalarımıza çevrilən bir nimet. Ama ləzzəti ilə yanaşı, təhlükəsi də var. Yayda tuturuq, qışda yeyirik. Ama təhlükəsi hardadır. Ondan zəhərlənənlər də çox olub. Ona görə də bu məsələyə bir daha qayıdırıq ki, mövsümüdür, turşunun sezonudur, el dilindən desək. Necə seçək keyfiyyətlisini, keyfiyyətsizliyindən? Baxaq. Qış aylarını şorabasız təsəvvür etmək mümkün deyil. Min bir əziyyətlə bağlanılan bu turşular zəhərlənməyə də səbəb ola bilər. Terapevt Könül Zamanovanın sözlərinə görə, qida zəhərlənmələri zamanı botulizm halları daha çox turşu zəhərlənmələri səbəbindən baş verir. Amma müəyyən qaydalara əməl etmək lazımdır ki, orada bakteriyaların, onların toksinlərinin inkişafı getməsin. Oksigensiz mühitdə botulizm toksinləri artır, çoxalır və bu da çox ciddi, hətta ölümə qədər götürən zəhərlənmələrə səbəb ola bilər. Vətəndaşların ən çox şoraba aldığı yerlərdən biri olan Yaşıl Bazara yollandıq. Cəfər Məmmədov uzun illərdir ki, bazarda şoraba satır. Deyir ki, turşu düzgün tutularsa, heç bir zaman zəhərlənmədən söhbət gedə bilməz. Bizim paytaxt sakinləri ən çox axıyar, alça, badımcan, sarımsaq, qeyri-adi turşuları düz tutub gəlirlər, bizdən alırlar. Turşular ümumiyyətlə harda hazırlanır, necə hazırlanır? Bu turşular qəbələrə gəlir, ev məhsullarıdır. Evdə hazırlanır və gətirirlər bizə, biz də buradan alırıq, satırıq. O zəhərlənmə bizdə olmayıb hələ də. Turşu ki, dumanlanır altı, lillənirsə, biz onu qəbul eləmirik. Və onu vazifət edirik yasını. Turşu zəhərlənmələri çox olur. Elə şeylər diqqət eləyirik ki, köhnə mal oldu, qaytarırıq. Ev şəraitində hazırlanır, yəni hər şey diqqət olunur. Baş toksikoloq Azər Maksudov deyir ki, əgər zəhərlənmə baş veribsə, evdə ikən bir neçə qaydalara əməl olunması mütləqdir. Ev şəraitində ancaq mədə yuğula bilər. Su içib bir neçə stəkan və onu ifraz eləmək. Qida zəhərlənməsi halı varsa, bir də imalə oluna bilər. Qatıq içmək ya qatıqla sarımsaq İçmək məsləhət görmürük, ona görə praktiki faydası olmur. 3-5 yaşa qədər çox məsləhət deyil turşunun yeyilməsi. Burada ən önəmlisi uşaqda yəni qida zəhərlənməsi daha ciddi, daha qorxulu fəsadlara səbəb ola bilər. Hamilələr ehtiyatlı olmadılar turşuları yiyəndə. Yüksək təzyiqi olanlara turşudan, duzlu şeylərdən uzaq dursunlar. Duz bədəndə çox toplandıqca suyu da toplamaq deməkdir. O da təzyiqimizi çox qaldırır. Bu tip zəhərlənmələrin isə özünə məxsus əlamətləri var. Əsasən mədə nahiyəsində ağrılar, köp, ürək bulanma, susma, baş gicəllənmə, baş ağrı, bədənin hərarətin qalxması. Bu şikayətləri nəzərə almayanda bu vəziyyət daha da kəskinləşir, dərinləşir. Unutmayaq ki, turşunu plastik qabda saxlamaq olmaz. Çünki plastik qabların tərkibində zəhərli kimyəvi elementlər olur. Bu elementlər sirkə ilə reaksiyaya girəndə dəhşətli tərkib yaranır. Turşu tutarkən və alarkən sadalanan norma və qaydalara əməl etmək vacibdir. Əks halda bu sizə sağlamlığınız bahasına başa gələ bilər.